Əl-Hədid Dəmir Suresi Mədinədə nazil olmuşdur. 29 ayədir. Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban Allahın adıyla. Səbbəhəlilləhi mə fis Səməvəti vəl-ərdi və huvəl-əzizul-həkim. Göylərdə və yerdə nə varsa, canlı və cansız varlıqların hamısı, hər biri öz dilində Allahı pak sifətlərlə mədh edir. O yenilməz qüdrət və xilqət və idarə etmədə möhkəm yaradılış sahibidir. Ləhu mülkus səməvəti vəl-ərd yuhyi və yumit və huvə alə kulli şeyin qadir. Göylərin və yerin həqiqi mülkiyyəti və mütləq hakimiyyəti ona məxsusdur. Çünki yaratmaq, qorumaq, idarə etmək və yox etmək, bunların hamısı onun ixtiyarındadır. Öldürür və dirildir. O hər bir şeyə qadirdir. والأول والآخر والظاهر والباطن وهو بكل شيء عليم. O əvvəl və axır, hamıdan əvvəl olan və hamıdan sonra qalan, səbəblər silsiləsinin əvvəli, nəticələrin döndüyü axır və son, əlamətləri və sifətlərinin təzahürü baxımından aşkar və zatının həqiqəti baxımından gizlindir. O hər şeyi biləndir. Huvəl-ləzî xaləqəs səməvəti vəl-ərdə fi sittəti əyyəmin thümmə istəvə aləl-ərş yə'ləmu mə yəlicu fil-ərdə və mə yəxrucu minhə və mə səmâi və mə yə'rucu fiyhə və huvə mə'akum əynə mə kuntum və Allahü bimə tə'məlunə basir. Göyləri və yeri 6 gündə, yaxud 6 gecə-gündüzdə, yaxud 6 mərhələdə yaradan, sonra taxta, varlıq aləminin hökmranlıq və idarəçilik taxtına hakim olan odur. O həm yerə girəni, suları, ölüləri, dəfinələri, kökləri və heyvanları, həm yerdən çıxanı, heyvanları, bitkiləri, bulaqları və mədənləri, həm göydən inəni, mələkləri, səma kitablarını, ilahi təqdirləri, planetlərin nurlarını, şimşək və yağışları, həm də göyə qalxanı, mələkləri, bəndələrin əməllərini, bəzi cinləri və insanların ruhlarını bilir. Harda olsanız, O sizinlədir.
Allah etdiklərinizi görəndir. Lahu mulkus semawati vel ard ve ilallahi turca'ul umur. Göylərin və yerin yaradılması, qorunması, idarə və yox edilməsi onun əlində olduğu üçün onların həqiqi malik və sahibi odur. Və varlıq aləminin bütün işləri və səbəblər silsiləsi, səbəblər səbəbi olan ona tərəf qaytarılır. Yulicu'l-leyle fin-nəhəri və yulicu'n-nəhəra fil-leyl və huvə alimun bizətis-sudur. Gecəni qışın əvvəlindən yayın əvvəlinə kimi 6 ay ərzində tədricən gündüzə daxil edir və digər 6 ayda yayın əvvəlindən qışın əvvəlinə kimi gündüzü tədricən gecəyə daxil edir. O ürəklərdə olanı, bütün şuur sahiblərinin fikir, düşüncə və sifətlərini biləndir. Əminu billahi və rəsulihi və ənfiqu mimmə cəaləkum müstəxləfinə fiyh. Fəl-ləzînə əmənu Allaha və onun peyğəmbərinə iman gətirin və sizi özünün və keçmişlərin canişini etdiyi şeydən, mallardan Allah yolunda xərcləyin. Beləliklə, sizdən iman gətirib mallarını Allah yolunda xərcləyənlərin axirətdə böyük mükafatı olacaqdır. وَمَا لَكُمْ لَا تُؤْمِنُونَ بِاللَّهِ وَالرَّسُولُ يَدْعُوكُمْ لِتُؤْمِنُوا بِرَبِّكُمْ وَقَدْ أَخَذَ مِيثَاقَكُمْ إِن كُنتُم Peyğəmbər sizi Rəbbinizə iman gətirməyə çağırdığı halda, sizə nə olub ki, Allaha iman gətirmir və ya imanınızın nişanələrini biruzə vermirsiniz? Əgər iman istedadınız varsa, Allah sizdən peyğəmbərlər və idrakınız vasitəsilə əhd almışdır. وَإِنَّ اللَّهَ بِكُمْ لَرَؤُوفٌ رَحِيمٌ Sizi şirk, küfr və itaətsizlik qaranlıqlarından hidayət nuruna tərəf çıxarmaq üçün həmişə öz bəndəsinə, Mühəmmədə sallallahu aleyhi və aleyhi səlləmə ayə və aydın dəlillər nazil edən odur. Həqiqətən Allah sizə şəfqətli və mehribandır.
وَمَا لَكُمْ أَلَّا تُنْفِقُوا فِي سَبِيلِ اللَّهِ وَلِلَّهِ مِيرَاثُ السَّمَاوَاتِ وَالْأَرْضِ لَا أولئك أعظم درجة من الذين أنفقوا من بعد وقاتلوا وكلا وعد الله الحسنى والله بما تعملون خبير. Göylərin və yerin mirası Allaha məxsus olduğu, hamı öldüyü və hər şey ona məxsus olduğu halda Allah yolunda mal xərcləməməkdən sizə nə hasil olur? Sizdən malını fəthdən, Məkkənin fəthindən qabaq Allah yolunda xərcləyib cihad edənlər əsla başqaları ilə bir deyildirlər. Onlar fəthdən sonra xərcləyərək cihad edənlərdən dərəcə baxımından daha böyükdülər. Allah onların hər birinə gözəl mükafat vəd etmişdir. Allah etdiyiniz əməllərdən xəbərdardır. Allaha borc, xalis niyyətlə malının ən yaxşısından ən möhtac yerə gözəl borc verən varmı ki, Allah da onu onun üçün neçə qat artırsın və axirətdə ona çox dəyərli və bəyənilən bir mükafat versin? Mömin kişi və qadınların nurlarının qabaqlarında və sağ tərəflərində irəllədiyini görəcəyin gün, onlara bu gün sizə altından çaylar axan əbədi qalacağınız cənnət və bağlarla müjdə olsun deyiləcəkdir. Bu həmin böyük uğur və qurtuluşdur. يوم يقول المنافقون والمنافقات للذين آمنوا انظرونا نقتبس من نوركم قيل ارجعوا وراءكم
Həmin o gün ki, münafiq kişi və qadınlar, məhşər əhlinin məxsus hədəf istiqamətindəki yolunda iman gətirənlərə deyəcəklər, bizə görə biraz dayanın və möhlət verin və ya bizə tərəf baxın ki, nurunuzdan işıq götürək. Onlara deyiləcək, geriyə, dünyaya qayıdın və orada nur axtarın. Həmin vaxt onların, mömin və münafiqlərin arasında qapısı olan divar çəkiləcək. Onun cənnətə sarı olan içəri tərəfində mərhəmət, cəhənnəmə sarı olan çölündə isə o tərəfdən əzab vardır. Yunadunahum əlam nakum ma'akum. تربصتم وارتبتم وغرتكم الأماني حتى جاء أمر الله وغرتكم الأماني حتى Onlar möminləri, məyər biz dünyada sizinlə deyildik, deyə səsləyəcəklər. Möminlər deyəcəklər, bəli, lakin siz özünüzü həlakətə attınız. Möminlər üçün hər cür fəlakət, şər gözlədiniz. Haqq dinə şübhə etdiniz. Batil arzular sizi məğrur etdi və nəhayət Allahın sizin məhviniz barəsindəki əmri gəlib yetişdi. Və yalançı şeytan sizi Allah barəsində aldatdı. Fəl-yəvmə la yuxazu minkum fidiyətun və la minəl-ləzinə kəfəru. Məuvəkumun-nəru. هي مولاكم وبئس المصير. Odur ki, bugün nə sizdən, nə də açıq-aşkar küfr edənlərdən nicat tapmağınız üçün bir fidyə qəbul edilməyəcəkdir. Sizin yeriniz oddur. Sizə ora daha layiqdir və ora pis dönüş yeridir. أَلَمْ يَأْنِ لِلَّذِينَ آمَنُوا أَن تَخْشَعَ قُلُوبُهُمْ لِذِكْرِ اللَّهِ وَمَا نَزَلَ مِنَ الْحَقِّ وَلَا يَكُونُوا كَالَّذِينَ الكتاب من قبل فطال عليهم الأمد فقست قلوبهم وكثير من Məyər iman gətirmiş kəslərin qəlblərinin Allahı yada salmaq və haqdan nazil olan şey üçün təvazökar, müti olmasının və onların özlərindən qabaq səmavi kitab verilmiş, beləliklə ömür müddətləri uzadılmış, qəlbləri sərtləşmiş
və çoxu itaətsiz olan kəslər kimi olmamalarının vaxtı çatmayıb? İ'ləmû ənnəlləhə yuhyil-ərdə bə'də məvtihə. Qad bəyyənna ləkumul-əyəti ləalləkum ta'qilun. Bilin ki, həqiqətən Allah yeri ölümündən sonra dirildir, onun inkişaf qabiliyyəti olan maddələrinə bir müddət sonra bitki həyatı bəxş edir. Buna görə də sərt qəlblərə də iman suyu ilə həyat verəcəkdir. Həqiqətən, biz bəlkə düşündünüz deyə özümüzün tövhid və əzəmət nişanələrimizi sizin üçün aydınlaşdırdıq. İnnəl müssaddiqinə vəl müssaddiqati və əqrəbullahə qardan həsənən yudaafu ləhum və ləhum əcrun kərim. Şübhəsiz, sədəqə verən kişi və qadınlar və Allaha gözəl borc vermiş kəslər, möminə faiz və xeyir istəmədən borc verən və Allah yolunda malından xərcləyən şəxs üçün onların mükafatları qat-qat artırılacaq və onların dəyərli və bəyənilən mükafatı olacaqdır. وَالَّذِينَ آمَنُوا بِاللَّهِ وَرُسُلِهِ أُولَٰئِكَ هُمُ الصِّدِّيقُونَ وَالشُّهَدَاءُ رَبِّهِمْ لَهُمْ أَجْرُهُمْ وَنُورُهُمْ وَالَّذِينَ كَفَرُوا وَكَذَّبُوا بِآيَاتِنَا أُولَئِكَ أَصْحَابُ الْجَحِيمِ. Rəbbləri yanında siddiqlər, etiqad, söz və əməlləri bir-biri ilə müvafiq və həqiqətlə üst-üstə düşən kəslər və şahidlər, məhşərdə insanların əqidə və əməllərinə şahidlik edənlər, Allaha və onun peyğəmbərlərinə iman gətirmiş kəslərdir. Bunların mükafatları və nurları onlarındır. Küfr edən və bizim tövhid və din nişanələrimizi təksib və inkar edənlər cəhənnəm əhlidirlər. İ'ləmû ənnəməl həyətüd-dünyə ləibun və ləhvun və zinətun və təfəxurun بَيْنَكُمْ وَتَفَاخُرٌ بَيْنَكُمْ وَتَكَاثُرٌ فِي الْأَمْوَالِ وَالْأَوْلَادِ كَمَثَلِ غَيْثٍ أَعْجَبَ الْكُفَّارَ فَرَنَبَاتُهُ ثُمَّ يَهِيجُ فَتَرَاهُ مُصْفَرًّا ثُمَّ يَكُونُ حُطَامًا
وفي الآخرة عذاب شديد ومغفرة من الله ورضوان وما الحياة الدنيا إلا متاع الغرور. Bilin ki, bu dünya həyatı yalnız oyun, əyləncə, bəzənmək, bir-birinizi öyünmək, mal, dövlət və övladda bir-birinizi üstələməkdən ibarətdir. Necə ki, yağışın yetişdirdiyi yamyaşıl bitkiləri, əkinçiləri heyrətə salar, sonra solar və onu saralmış görərsən və daha sonra quruyub sınar. Axirətdə Allaha qarşı üsyankarlıq edənlər üçün ağır əzab və itaətkarlar üçün Allahın bağışlaması və razılığı vardır. Dünya həyatı aldadıcı maldan başqa bir şey deyildir. Səbiqu ilə məğfirətin min Rabbikum və cənnətin ərduhə kə'rdis səmai vəl-ərd وَجَنَّةٍ عَرْضُهَا كَعَرْضِ السَّمَاءِ وَالْأَرْضِ أُعِدَّتْ لِلَّذِينَ آمَنُوا بِاللَّهِ وَرُسُلِهِ ذلك فضل الله يؤتيه من يشاء والله ذو الفضل العظيم. Yaxşı əməllər vasitəsilə Rəbbiniz tərəfindən olan bağışlanmaya və vüsəti göylə yerin eni kimi olan və Allaha, peyğəmbərlərə iman gətirənlər üçün hazırlanmış cənnətə tərəf tələsərək bir-birinizlə ötüşün. Bu Allahın istədiyi kəsə verdiyi lütf və mərhəmətdir. Allah böyük lütf, mərhəmət sahibidir. Mə əsəbə min مصيبة في الأرض ولا في أنفسكم إلا في كتاب من قبل أن نبرأها إن ذلك على الله يسير. Həm yeryüzündə zəlzələ, qıtlıq və hərc-mərclik kimi, həm də sizin özünüzdə yaralanmaq, xəstəlik və ölüm kimi nə müsibət üz verirsə, biz onu, yeri və ya sizi və yaxud həmin müsibəti yaratmamışdan qabaq kitabda, Lövh-i məhfuzda qeyd edilmişdir. Həqiqətən bu iş Allah üçün asandır. Likəy lə təəsəu alə mə fətəkum və lə təfrəhu bimə ətəkum. Vallahu la yuhibbu kulla muxtalin fəxur. Bu əlinizdən çıxan şey üçün təəssüflənməməyiniz və sizə verilən şey üçün
yersiz sevinməməyiniz üçündür. Allah heç bir öyünən təkəbbürlünü sevmir. اَلَّذ۪ينَ يَبْخَلُونَ وَيَأْمُرُونَ النَّاسَ بِالْبُخْلِ وَمَنْ يَتَوَلَّ فَإِنَّ اللَّهَ هُوَ الْغَنِيُّ الْحَمِيدُ. Həmin o kəsləri ki, boyunlarında olan vacib xərclərə xəsisliy edir və insanları da xəsisliyə vadar edirlər. Kim haqqı qəbul etməkdən və malı Allah yolunda xərcləməkdən üz döndərsə, şübhəsiz ki, Allah özü ehtiyacsız və işi və sifətləri təriflənmişdir. لَقَدْ أَرْسَلْنَا رُسُلَنَا بِالْبَيِّنَاتِ وَأَنزَلْنَا مَعَهُمُ الْكِتَابَ وَالْمِيزَانَ لِيَقُومَ النَّاسُ بِالْقِسْطِ وَأَنزَلْنَا الْحَدِيدَ فِيهِ بَأْسٌ شَدِيدٌ وَمَنَافِعُ لِلنَّاسِ وَلِيَعْلَمَ اللَّهُ مَنْ يَنْصُرُهُ وَرُسُلَهُ. Şübhəsiz biz öz peyğəmbərlərimizi aydın dəlillərlə, məntiq və möcüzə ilə göndərdik və onlarla birlikdə insanların dünya həyatında ədalət və insafa əməl etmələri üçün səmavi kitab və mənaları seçmək, haqq ilə batili bir-birindən ayırd etmək və əşyaları çəkmək üçün ölçü vasitəsi nazil etdik və dəmiri imkan mərhələsindən vücud aləminə nazil etdik. Onda insanlar üçün müharibə və müdafiədə möhkəm qüvvə və digər mənfəətlər vardır. Həmçinin Allahın ona və onun peyğəmbərlərinə gizlində yardım edənləri tanıması, əzəli elminin sonra gerçəkləşən xarici aləmlə üst-üstə düşməsi üçün, həqiqətən Allah qüvvətli və yenilməz qüdrət sahibidir. وَلَقَدْ أَرْسَلْنَا نُوحًا وَإِبْرَاهِيمَ وَجَعَلْنَا فِي ذُرِّيَّتِهِمَا النُّبُوَّةَ وَالْكِتَابَ فَمِنْهُمْ وَكَثِيرٌ مِّنْهُمْ فَاسِقُونَ. Həqiqətən biz Nuhu və İbrahimi göndərdik və peyğəmbərlik məqamını və səmavi kitabı o ikisinin nəslində qoyduq. Beləliklə onların bəziləri doğru yola gəldilər, çoxu isə itaətsiz idilər. ثُمَّ قَفَّيْنَا عَلَى آثَارِهِمْ بِرُسُلِنَا وَقَفَّيْنَا بِعِيسَى ابْنِ مَرْيَمَ وَآتَيْنَاهُ الْإِنْجِيلَ
Sonra onların arxasınca, bir-birinin ardınca digər peyğəmbərlərimizi göndərdik və Məryəmin oğlu İsa'nı onların arxasınca göndərdik. Ona İncili verdik və ona tabi olanların qəlblərinə öz aralarında rəhm və mehribanlıq saldıq və özlərindən bizim onlar üçün qərarı almadığımız tərki dünyalıq və ibadət üçün İnsanlarla əlaqələri kəsməkdən ibarət olan rahiblik icad etdilər. Lakin həmin seçim Allahın razılığını əldə etmək üçün idi ki, ona da layiqli şəkildə riayət etmədilər. Beləliklə biz onların iman gətirənlərinə muzlarını verdik və onların çoxu fasik idilər. يُؤْتِكُمْ كِفْلَيْنِ مِنْ رَحْمَتِهِ وَيَجْعَلْ لَكُمْ نُورًا تَمْشُونَ بِهِ وَيَغْفِرْ لَكُمْ وَاللَّهُ غَفُورٌ رَحِيمٌ Ey Allaha və keçmiş peyğəmbərlərə iman gətirənlər! Allahdan qorxun və onun peyğəmbərinə, Mühəmmədə, sallallahu aleyhi və alihi və səlləmə iman gətirin ki, sizə öz mərhəmətindən iki pay, bir pay ona iman gətirməyə görə, bir pay isə keçmiş peyğəmbərlərə iman gətirdiyiniz üçün əta etsin. Vasitəsilə yol, dünyada ictimai həyat yolunu, məhşərdə isə cənnət yolunu getməyiniz üçün bir nur versin və sizi bağışlasın. Allah bağışlayan və mehribandır. لِأَلَّا يَعْلَمَ أَهْلُ الْكِتَابِ أَلَّا يَقْدِرُونَ عَلَى شَيْءٍ
وَاللَّهُ ذُو الْفَضْلِ الْعَظِيمِ Kitab əhlinin, peyğəmbərlərin sonuncusu Həzrət Mühəmmədə sallallahu aleyhi və alihi və səlləmə iman gətirməyincə Allahın lütfündən bir şey əldə etməyəcəklərini yaxud kitab əhlinin, möminlərin Allahın lütfündən bir şey əldə edə bilməyəcəklərini və hər şeyi özlərinə məxsus edə biləcəklərini güman etməmələri, həmçinin lütf və mərhəmətin doğrudan da Allahın əlində olmasını və onu istədiyinə verməsini bilməsi üçün Allah böyük lütf, mərhəmət sahibidir.